Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Azərbaycanda daha bir məhkum həbsdə ölüb. Rent az xəbər verir ki, hadisə penitensiyar xidmətin müalicə müəssisəsində qeydə alınıb. Orada müalicə alan məhkum Telman Osmanov ölüb. Onun xəstəlikdən öldüyü bildirilir. Məhkumun ölümünün dəqiq səbəblərini müəyyənləşdirməkdən ötürü tibbi ekspertiza təyin edilib. Araşdırılma aparılır. Qeyd edək ki, bu son 2 ayda qeydə alınan 9-cu məhkum ölümüdür.